Birinci müalicə profilaktika fakültəsi tələbə elmi cəmiyyətinin konfransı keçirilib. Konfrans oftalmoloq Zərfə Əliyevanın 100 illiyinə həsr olunub. Tədbirdə təbabətin müxtəlif sahələrinə ciddi problemləri tələbələr, müəllimlər birlikdə müzakirə etdilər. Ve bu tedbirden alınan neticeler praktik faaliyetle meşgul olan hekimlerimiz için eləcə də elmə yeni başlayan genç kadrlar için çok faydalı olmağına eminim. Bütün gençler, bütün tələbələr, deyərdim tibb universitetinin professor müəllim heyəti büyük həvəslə bu konferansa katılıblar. Bu Zərifə xanım Əliyevanın onun böyük hörmətə, böyük ehtimada sahib olmasının bir daha nümunəsidir. Konfransda ən yüksək yeri tutmuş tələbələr mükafatlandırılıblar. Tələbələr elmi işlərini təqdim ediblər. Tədbirdə oftalmoloq Zərifə Əliyevanın uğurlu həyat və iş fəaliyyətindən, eyni zamanda akademikin tələbələrinə zəngin həyat təcrübəsini öyrətməsi, onlara diqqət və qayğı ilə yanaşmasından danışılıb. İstər video çarxın hazırlanması olsun, istərsə də digər natiqlərin çıxışı olsun, biz bir daha nəyin şahidi olduq? Əsl nümunəvi bir ailənin və eyni zamanda bu ailənin hər birimiz üçün bir örnək olması hər birimiz üçün önəmlidir. Bizdə deməli 3 gün keçiriləcək bu konferans. Bugünkü gün həm açılış eyni zamanda cərrahi paneldir, sabahki tarixə terapevtik paneldir və növbəti günə isə təməl fənlər üzrə panelimizdir. Hər panel üzrə 30-a yaxın bizim məruzəçilərimiz iştirak edir və sonda təbii ki, bunlar deməli qiymətləndirilir müsülər heyəti tərəfindən. Tədbirdə həkimlərin oftalmologiyada olan yenilikləri, tibb tələbələri, gənc alimlər, professor, müəllim heyəti ilə birlikdə müzakirə aparılıb. Günay Rəhimova, Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.